Hər kəsə salam. Hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən quzu boynundan buğlama hazırlayacağam. Keçək hazırlanma qaydasına. Kartofu halqa-halqa doğrayıram. Soğanı doğrayıram. Yaşıl balqar bibərini doğrayıram. Pomidoru doğrayıram. Ərzaqlarımı bu şəkildə düzərək, zövqə görə aralarına duz və istiot da əlavə edirəm. Üzərinə yaşıl acı bibər, limon və duz əlavə edirəm. Son olaraq ərinmiş kərə yağını əlavə edib ocağın üzərinə yerləşdirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə like atmağı və kanala abunə olmağı unutmayın.